Qarabağın bərpası prosesində biznesin iştirakı mühüm əhəmiyyət kəsb edir və işğaldan azad olunmuş ərazilərimizdə özəl sektorun fəaliyyətinin dəstəklənməsi üçün yeni təşkilatı, iqtisadi modellər tətbiq edilir. Misal üçün Ağdam Sənaye Parkı və Cəbrayılda Araz Vadisi İqtisadi Zona Sənaye Parklarının yaradılması buna əyani misaldır. Eyni zamanda bu ilin əvvəlindən işğaldan azad olunmuş ərazilərimiz üçün vergi və əmək məcəlləsində geniş güzəşt və stimullar paketi təsdiq edilmişdir. Bu tədbirlər işğaldan azad olunan ərazilərimizə sərmayələrin cəlb olunması imkanlarını genişləndirməklə bu bölgədə sahibkarlığın inkişafına xidmət edəcəkdir.